Əs-salamu aleykum, dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah Taala gecəmizi xeyli bərəkətli eləsin. Uca Allah Taala dualarımızı qəbul eləsin. Uca Allah Taala bizləri sevdiyi bəndlərini eləsin. Gözəl bir fayda oxudum, istədim sizlərlə paylaşım. Allah Taala bizləri bu dərəcələrə nail eləsin. Hum dərəcətun indallah. Allah dərgahında cənnətin dərəcələri var. Kulluhum fil cənnə. Yəni bu dərəcələrə nail olan insanlar hamısı cənnətdə olacaq. Vələkin, amma onun da dərəcələri var. Necə? Və qad yəsə'a iləyhə alə rəcəyhi. Bəzi insanlar o cənnətə ayaqları ilə yürüyə-yürüyə gedəcək. Allah Taala buyurur Quran-ı Kerimdə. Vəsiqa ləzinə təqav rabbəhum iləl cənnəti zümara. Allahdan qorxanlar, onlar cənnətə gedib girəcəklər. İkinci, və vafdun dəstə halında girəcəklər. Allah Taala'dan bir səxavət, neymət olaraq dəstə halında gedəcəklər. Allah Taala Quran-ı Kərimdə buyurur. Yəvmə nəhşurul muttəqinə ilə rəhməni vəftə. Təqva sahibləri, Allahdan qorxanları dəstə halında rəhmanın cənnətinə apararıq. Üçüncüsü isə ən uca. Allah Taala bizləri bu ən ucasını nəsib eləsin. Və qad təsə iləyhil cənnə və təqtəru minhu. O kəslərdən ki, cənnət öz ona yaxınlaşacaq. Və uzlifətil cənnətu lil muttəqin. Təqva sahibləri, Allahdan qorxanlar, haramlardan çəkinənlər, vacibləri yerinə yetirənlər, cənnətdir onlara yaxınlaşacaq. Nə gözəl. Üçü də ən gözəl dərəcədir. Allah Taala bizlərə ən ucasını, ən gözəlini nəsib eləsin. Uca Allah Taala dualarımızı qəbul eləsin. Uca Allah Taala bizləri, evladlarımızı, atanalarımızı, bütün mömin bacı qardaşlarımızı bu cənnətin gözəlliklərini nəsib eləsin. Ən ucasını nəsib eləsin. Hamısı gözəl cənnət. Əlbəttə ki, dərəcələri yüksək olanlar Allah Taala bizlərə ən gözəlini, ən yüksəyini nəsib eləsin. Allah Taala bizləri qorusun. Uca Allah Taala bizlərə gecə namazını qılanlardan eləsin bizləri. Gecə namazında uca Allah üçün göz yaşları tökənlər, uca Allahın qorxusundan, həm uca Allah sevgisindən göz yaşları tökərək səmimi qəlbdən dua edənlərdən eləsin bizləri. Amin, amin, amin.